Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Flora Kerimova zəhərlənib. Bu barədə Külis Azər Xalq Artistinin köməkçisi məlumat verib. Onun sözlərinə görə Flora Kerimova dünən balıq yeyib və ondan sonra gün ərzində halı pisləşib hazırda Flora Kerimova yataqdadır və müalicə alır. Vəziyyəti yaxşı deyil.